Axşamınız xeyir, hörmətli tamaşaçılar. Bugün informasiya proqramının idman buraxılışı efirdədir. Studiyada Şəmsdan Fikrətlidir. Çempionlar Liqasının play-off mərhələsinin ilk oyunlarına yekun vurulub. Növbəti oyun günündə daha 5 qarşılaşma keçirilib. Qarabağı turnirdən uzaqlaşdıran Celtic öz meydanında Malmönü qəbul edib. Görüş Şotlandiya klubunun 3-2 hesabı ilə qələbəsi ilə başa çatıb. Maccabi səfərdə Bazelin qonağı olub. Oyunda 2-2 hesablı bərabərlik qeydə alınıb. Avstriyanın Rapid klubu doğma divarlar arasında Donetsk Şaxtyorun uduzu 0-1. Monako İspaniyada Valensiya ilə münasibətlərinə aydınlıq gətirib. Qarşılaşma meydan sahiblərinin 3-1 hesablı qələbəsi ilə başa çatıb. Albaniyanın Skanderbeq klubu evdə Zagreb Dinamosu ilə üz-üzə gəlib. Oyunda qalib müəyyənləşməyib. 1-1. Bugün Avropa Liqasının play-off mərhələsinin ilk oyunları keçirilir. Turnirdə ölkəmizi təmsil edən Qəbələ növbəti oyununa çıxıb. Roman Qriqorçukun komandası Bakıda Yunanistanın Panathinaikos klubunu qəbul edir. Tarixində ilk dəfə play-offa yüksələn Qırmızı Qaralar uğurlu seriyasını davam etdirməyə çalışacaq. Afinada keçiriləcək cavab oyunu öncəsi təmsilçimiz sərfəli nəticə qazanmalıdır. Əks halda komandamızın qrup mərhələsinə yüksəlməsi çətin olacaq. Oyun Bakı vaxtı ilə 21:00-da başlayıb. Digər təmsilçimiz Azərbaycan çempionu Qarabağda turnirdə növbəti oyununa çıxacaq. Qurban Qurbanovun komandası İsveçrənin Young Boys klubu ilə üz-üzə gələcək. Ötən mövsüm qrup mərhələsinin vəsiqə ilə təmsil bitirən təmsilçimiz bu dəfə də ən azı həmin uğurunu təkrarlamağa çalışacaq. Bunun üçün səfərdə keçirilən ilk oyunda sərfəli nəticə qazanmaq lazımdır. Çempionlar Liqasının 3-cü təsnifat mərhələsində Celtic-i uduzaraq mübarizəni dayandıran komandamız ötən ilki ssenarini təkrarlaya bilər. Oyun Bakı vaxtı ilə 23:00-da başlayacaq. Qarabağ və Qəbələnin oyunundan başqa daha 20 görüş baş tutacaq. Azərbaycanlı azarkeşlərin maraqla gözlədiyi oyun Yunanistanda keçiriləcək. Burada yerli Atomist Türkiyənin Fənərbaxça klubunu qəbul edəcək. Davam edirik. Juventus növbəti transferini gerçəkləşdirib. Turin təmsilçisi Portodan Aleksandronu heyətinə cəlb edib. Bu barədə Juventusun idman direktoru Beppe Maretto məlumat verib. Bu transfer üçün İtaliya klubunun Portoda 25 milyon avro təzminat ödəcəyi bildirilib. Qeyd edək ki, Braziliyalı müdafiəçi Sandro 2011-ci ildən Portoda oynayırdı. Napoli futbolçu Gökhan İneri İngiltərə Premier Liqası təmsilçi Leicester-ə satıb. Türk əsirli İsveçrə yarım müdafiəçi ilə 3 illik müqavilə imzalanıb. Transferin təzminat qiyməti barədə məlumat verilməyib. Gökhan İneri yeni klubunda 33 nömrə forma geyəcək. Avstriyada Vienna Open 2015 Beynəlxalq Şahmat Festivalı davam edir. 50 ölkədən 850 şahmatçı iştirak etdiyi yarışda Azərbaycanlı qrasmeysterlər Eltad Səfərli və Nərgiz Umudova təmsil edirlər. Festival A, B, C və D turnirlərinə ibarət keçirilir. Festival çərçivəsində Şəhriyar Məmmədyarov və yerli şahmatçı Markus Rakker arasında 6 oyuna ibarət görüş təşkil olunub. Birinci partiyada ağ fiqurlarla oynayan Şəhriyar Məmmədyarov 26-cı gedişdə rəqibini məğlub edib. İkinci partiya isə heç-heçə nəticələnib. Beləliklə, iki turdan sonra Şəhriyar Məmmədyarov 1.5, 0.5 hesabı ilə öndədir. Qrasmeysterlər arasında oyun avqustun 22-sinə dək davam edəcək. A turnirində mübarizə aparan Eltad Səfərli 4-cü turda İngiltərə təmsilçisi Kasmira Ken üzərində qələbə qazanıb. Nərgiz Umudova isə Almaniya şahmatçı Manfred Herbodda sülh bağlayıb. Turnir İsveçrə sistemi üzrə 9 turdan ibarət olaraq keçirilir. Və sonda Avropa Voleybol Konfederasiyasının kişilərdən ibarət milli komandaların növbəti reyting siyahısını açıqlayıb. Qitənin 48 komandasının yer aldığı siyahıda voleybol üzrə kişilərdən ibarət Azərbaycan millisi 80 xalla 32-ci sıradadır. Əvvəlki siyahı ilə müqayisədə 2 pillə irəliyən komandamız Bosniya və Hersegovinanı və Luksemburqu geridə qoyub. Azərbaycan yığması hesabındakı 80 xalın 30-unu Bakıda keçirilən 1-ci Avropa oyunlarındakı nəticələrə görə əldə edib.
Bundan başqa 38 xal 2011-ci ildə keçirilmiş Avropa çempionatının 12 xal isə 2014-cü ildə təşkil edilmiş Beynəlxalq Voleybol Federasiyasının dünya çempionatının seçmə mərhələsində qazanılıb. Cədvəlin ilk üç pilləsində Rusiya, Serbiya və Polşa yığmaları qarşılaşıb. Həmçinin 18 yaşadakı qızlardan ibarət voleybol yığmalarında növbəti reyting siyası tərtib edilib. 34 komandanın yer aldığı siyada Azərbaycan millisi 52 xalla 32-ci pillədə yer alıb. Bu xallar 2013-cü ildə keçirilmiş voleybol üzrə 18 yaşadakı qızlardan ibarət komandalar arasında Avropa çempionatında qazanılıb. Belə hörmətli tamaşaçılar, bugün informasiya proqramı idman buraxılışından bu qədər. Sağ olun, salamat qalın.